Salam dostlar, xoş gəldiniz hər kəsi. Bu gün dəram Qubbol saytı ilə qarşınızdayam. Sayt qısacası KBB deyilərir, yəni KBB. E, Saytda əvvəlcə sizə qeydiyyatdan keçməyi özdədim. Nəcür qeydiyyatdan keçilir? E, WhatsApp nömrəsi olan yerə öz WhatsApp nömrənizi daxil edirsiniz. E, zəhmət olmasa hesab girişi, yəni ki, e, bu hissəyə parolunuzu daxil edirsiniz. Zəhmət olmasa dəvət kodu. İndi mən saytın linkini şərhlərdə qoyacağam. Siz mənim linkimdən qeydiyyatdan keçəndə dəvət kodu avtomatik bura yazılacaq. Yəni sizin yazmağınız ehtiyac olmayacaq. Yoxlama kodu isə bu. Hissədə sizdə də nədirsə 6341 sizdə fərqli ola bilər. Yəni Rusiyada bu bunu yazıb qeydiyyatdan keçin sözünə toxunursunuz. İndi mənim hesabım var. Mən hesabıma daxil olacağam. Eh bəli dostlar, hesabıma daxil oldum. İndi isə saytın iş qaydasını sizə göstərim. Sonacan baxın, çünki bu sayt digərlərinə baxanda bir balaca fərqlidir, yəni fərqliyi var. Sonacan baxım mən sizə hamsını bir-bir göstərəcəm, yəni burdan necə pul qazanmaq olar. E, Burda isə əvvəlcə deyim ki, minimum yatırım 37 manat 50 qəpikdir, yəni minimum yatırım, minimum çıxarış isə 5 dollar demiş, yəni, sizə, e 5 dollardı. Dollar demişsiniz sizə, bunu başa salım əvvəlcədən ki, yəni e, saytda dollar görüb, yəni bu sizi çaşdırmasında, dollar çox adam çünki görür ki, həddə dollardı, mən bunu necə manata çevirəcəm? Yəni belə deyil, sadəcə olaraq sistem dollardan hesablayır, amma bizə manatla gəlir. E, yəni siz görəsiz ki, hə, bu dollardan da fikirləşirsiniz ki, mən bunu nəcür manata çevirəcəm? Yəni belə deyil. Sadəcə olaraq sizin yəni sistem dollarla hesablayır, amma bizə manatla gəlir. Bir də onu sizə deyim ki, burada e, 1 dollarım 2 manat 50 qəpiklə hesablanır. E, yəni ki, 1 dollar 2 manat 50 qəpiklə hesablanır. E, yəni bir də, yəni bir də deyirəm, burada bu e, saytın dollarla olması sizi çaşdırmasın. Sadəcə olaraq sistem dollarla hesablayır. Yəni sizə manatla gəlir çatır. Bir də təkrar edirəm. 1 e, dollarım 2 manat 50 qəpikdən hesablanır burada. İndi isə nəcür pul qazanmaq olar? Mən onu sizə göstərəm. Burada ticarət mərkəzi olan yer. Burada aşağıda bu hissəyə gəlirik. E, Bulud hesablama gücü. Yəni burada e, mədən maşını deyil də belə deyək, yəni bu e, burada bu sistemdə yəni belə deyilir. Mədən maşını e, hesablama gücü. Burada 15 dollar minimum yatırım, yəni 15 dollar bizim puldan 37 manat 50 qəpiq pul verir. Yəni ki, burada 15 dollar yatırırsınız, gəlir müddəti 20 gündür. Effektiv vaxt 20 gün. Yəni siz i- e, deməli 20 gün ərzində 37 manat 50 qəpiq vurmusunuzsa, 20 gündən sonra 75 manat pul çıxarırsınız. Yəni qoyduğunuzdan bir yerdə əlavə 37 manat 50 qəpiq pul götürürsünüz. İ e, burda əlavə var 30 dollarlıq, bu da var əlavə 50 dollarlıq. İ e, indi burda e, sizə əlavə qazanc yollarını göstərim. Burda ana səhifəyə qayıdırıq. Burda e, əlavə dost tövsiyə edirik. Dost tövsiyə olunan yer bu hissiyə daxil oluruq. Bu hissə daxil olanda burda mail linkə yazılan yer, yəni sürətli bu Bunu kopyalığıdırıq, yəni dostumuza atırıq. Dostumuz bizim linkimizdən qeydiyyatdan keçib yatırım eləyəndə e, burada menecer bizə qırmızı zərf verir, yəni kod verir 2 dollarlıq. Bunu qırmızı paket yazılan yerə daxil olub həmin kodu bura yazıb 2 dollarımızı alırıq. 2 dollarımız bizim balansımıza köçür. Bundan da əlavə dostumuz e, günə nə qədər qazanırsa 10% bizə gəlir. İ bundan əlavə də qazanç yolları var. Sizə qruplarda həftə içi nə bilim 3-4 dəfə belə qırmızı zərflər paylaşılır. Yəni qırmızı zərf qodları. Onda eyni dediyim kimi bura yazırsınız 50 sentimi ya 20 sentimi belə alırsınız. 2-3 dəfə dalba-dal paylaşılır. Yəni bu sizin istəyinizə bağlıdır. Əlavə qazancdır bu da. Yəni qrupda aktiv olub bunu görə bilərsiniz. Bundan əlavə ə e, madən maşını. İndi yatırımı da çıxarış edəcəm. Həmsə bir, bir-bir xəşidlə məxrəcəyəm. Baxın, e, mən sizə hamsını bir-bir göstərəcəm. Burada ilə başlayaq sizə yatırım eləməyi göstərim. Burada tez doldurma yeri bu hissiyə, mənim bölməsinə gəldik. Bu hissiyə tez doldurma yerinə gəldik. Tutaqım ki, e, 15 dollarlıq biz madən maşını almaq istəyirik ki, o bizə ee yəni qazans versin. Bura 15 yazırıq. Yəni 15 dolları bu da 37 manat 50 qəpi bir dənə hesablanır. Siz 37 manat 50 qəpi yazmırsınız. Sadəcə olaraq 15 yazıb bank kartı ilə doldurun sözünə toxunuruq. Buna doldurduqda birbaşa e, tolanma sözü var. Buna basırıq və gözləyirik. Burada digər bank bank sözü seçirik. Əgər UniBank və ya UDBank seçir, digər bankdır. Digər bank sözünə basıb ok sözünə basırıq. Burda gözləyirik. Burda istəsəz yazılanları da oxuya bilərsiz. Oxudum sözünə basırsınız və burda sizdə fərqli kartlar ola bilər. Hər dəfə fərqli-fərqli kart olur. Burda göstərilən kartda gördüyünüz kimi biz, mən 15 dollarlıq mədan maşını almaq istəyirdim. Ona görə 15 yazdım və burda göstərilir ki, 15 dollarım, yəni burda 37 manat 50 qəpikdir. Yəni burda göstərilən kart hesabına, bu kart hesabına 37 manat 50 qəpik atırıq və mən mən ödəmişəm sözünə toxunuruq. Mən ödəmişəm sözünə toxunduqdan sonra geri qaydırırıq. Geri qaydırırıq. Burada e, geri qayıtdıqdan sonra burada Telegram işarəsi bu işarə, yəni menecerlə əlaqə saxlamaq üçün e, menecerdən əlaqə saxlamamışdan qabaq hesabınızı bu formada çəkirsiniz. Yəni ekran görüntüsü çəkirsiniz və bayaqlarım 37 manat 50 qəpik atmışdıq. 37 manat 50 qəpik atmışdıq. Yəni təsəvvür edin, indi mən yatırım etmişəm. Yəni sadəcə olaraq sizə misal üçün göstərəsəm. Həmin 37 manat 50 qəpi atdığınızın, atdığımız e, bir bankdsa, ya M10dsa, ya Unobankdsa, ya Aldio bankdsa, orada qəbiz şəkli olacaq. Yəni çək şəkli, yəni sübut olaraq ki, mən həqiqətən sizin balansınıza pul köçürmüşəm. Onun da ekran görüntüsün, hesabınızın da bu formada ekran görüntüsünü çəkib burada menecerlə əlaqə saxlamaq üçün bu istiyə toxunuruq. Toxunuruq və bizim menecerə yönləndirir. Burada e, dediyim kimi çəkin də şəkilin və öz hesabınızın da şəkilini göndərirsiniz və deyirsiniz ki, salam, rəhmət, zəhmət olmasa təsdiq edin və o sizin hesabınızı təsdiq edəcək, yəni sizin balansınıza pul gələcək bir s adamı 2 s adamı 10 dəqiqə, 15 dəqiqə ilə gəlib balansınıza çatacaq. Bu və geri qayıtdıqdan sonra ticarət mərkəzinə gəldik. Burda mədən maşını yazılan yerlə bunu hesablama gücü olan yerə səf salmayın. Bu hissə tamamilə başqa bir şeydir. Bu, bu hissə tamamilə başqa. Dədiyim kimi siz bu hissəyə gəlirsiniz. Brut hesablama gücü olan yerə gəlirsiniz. 15 dollar, yəni 37 man 50 qəpi e, depozit etmişdik, yəni təsəvvür edək. E, 37 man 50 qəpi depozit etmiş isə, burada 15 dollarlıq nədən e, maşını ala bilərik. Bu da satın al alma sözünə toxunuruq və siz bunu satın alırsınız. İndi bunun işləmə, yəni necə işləyir, biz onu nə edirik, yəni bu bizə nə cür gəlir verir, mən onu sizə göstərəm. Burada ana səhifəyə gəlirik. E, burada ə e, mədə mənim mədə maşınım mən indi görəsiz e, mən mədə maşını almışam m1 m2 yəni burada göstərilir 30 dolları bir də 15 dolları qalmışam burada gördüyünüz kimi yazılır ki əməliyyatda gördüyünüz kimi vaxtına da 1-nin 8 saat 6 dəqiqə 1-nin də vaxtından 7 saat 38 dəqiqə qalıb bu hər 24 saatının tamamında dayanır siz hər 24 saatının tamamında əməliyyat əməliyyatda olan sözü Baş, başlanma sözü olacaq səfirəmirsən? Yəni başlanma sözünə toxunasınız, bu yenidən sizə qazanc verməyə başlayacaq. Yəni hər 24 saatın tamamında madən maşının işə girib işə salmalısınız. Yəni bu məcburi idi bizdə dostlar mən ən əsası sizə nə deyim bu da gördüyünüz kimi mən bir 75 manatlıq almışam bir də 37 manatlıq ödəyiblik yəni bir 30 dollarlıq bir də 15 dollarlıq almışam indi hərəsinin özünə görə gəliri var deməyim onda deyir ən əsas di məmundadı ki 15 dollarlıq 20 günə bitirsə siz onu bitməmişdən bir gün qabaq bunu çıxartmaqəlsiz mədən maşını dayanarsa siz pul çıxarda bilməsiz məsələn 75 manatın bitmə müddəti 45 gündür e Mən orbitməmişdən bir gün qabaq, yəni mədən maşını sabahlarım hesablayırsınız ki, sabahlarım 20 gün tamam olur, siz bir gün qabaq pulunuzu çıxartmalısınız. Bu məcburdur. E, bir də çıxarış forması. Mən onu sizə göstərim. Mənim bölməsinin yerdən qaydırıq. Test çəkilmə bölməsi var burada. Burada test çəkilmə bölməsinə gəldik. Pul çıxarma vaxtı bazar ertəsindən cümə gününə qədərdir. Saat 9-dan saat 5-ədək. Hər çəkilmə üçün 15% bank komissiyası tutulacaq. Minimum çıxarma 5 dollardır. Yəni dollar deyirəm, yenə deyirəm, sizi bu çaşdırmasın, sizə manatla gələcək. 5 dollardır. Məlumat düzgündürsə 24 saat ərzində hesabınıza çatacaq. Hər ayın son günü və birinci günü vergidən azad günləndir və vergidən azad günləri vəsaitlərin çıxılması əməliyyatı komissiyalardan azaddır. Yəni ayın son günü və birinci günü siz komissiyasız pul çıxara bilərsiniz. İ burda pul çağırmaq üçün bank kartını bank kartına çağırmaq sözünə toxunuruq. Burda isə faktiki, yəni bank kartı əlavə etmək üçün faktiki adı olan yerə öz adınızı, aşağı Kapital Bank olan yerə mən Kapital Bank seçdim. Sizə seçimlər verəcək. Leo Bank, Kapital Bank və digər banklar Kapital Bankı seçisiniz. Bank kartı nömrəsi olan yerə bank kartınızın nömrəsini İ e, təkrar aşağı isə bank yazılan yerə isə təkrar bank kartınızın adını yazırsınız. Yəni Kapital Bank seçmişəm mən, Kapital Bank yazmalısınız. Leo Bank seçmisinizsə, Leo Bank yazırsınız və təsdiq edirsiniz. Bank kartını əlavə etdikdən sonra tam sizin balansınıza 5 dollar yığılıb. Bu da 5 dollar yazaraq və təsdiq edin sözünə toxunuruq. Pul balansımıza e, gəlir. Yəni çıxı düzgün çıxartmıq edəmsiniz də, yəni e, gecdiz pul balansımıza gəlib köçür. Burda mənəc qaralınıq bir mövzu qalmadı. Menecer rəisə çox həqiqətən mehriban, yəni insanlarla, yəni gözəl münasibət quran, yəni insanlarla, yəni dostluq olan bir menecerdir. Yəni həqiqətən çox gözəl menecerdir. Yəni siz bir də onu sizə deyim ki, menecer xaricidir. Çalışın ondan, yəni yazıları düzgün yazasınız ki, o sizi başa düşə bilsin. Yəni siz onunla düzgün danışsaz, həqiqətən də yəni o sizə yəni lazım gədər köməkçilik edəcək. Yəni Ola bilər ki, mənim yadımdan nəsə çıxıb sizə deməmişəm. Yəni insanlar yadımdan çıxa bilər. Əlavə sual üçün məndən də şərtlərdə soruşa bilərsiniz, cavab verəcəm. Yəni ki, istəsəz menecerdən də dediyim kimi sizin meneceriniz burada olur. Menecerdən də soruşa bilərsiniz. Yəni bu qədər məncə qalanlıq bir mövzu qalmadı. Dədim kimi əlavə nə sə varsa soruşmağmdan da soruşa bilərsiniz, menecerdən də soruşa bilərsiniz o sizə cavab verəcək. Bu günlərin bazar gündə ola biləcək cavab versin. Yəni bazar günləri iş günləri olmadığı üçün, yəni o sizə gec cavab verə bilər, bu normaldır. Amma cavab verəcək, yəni bazar günləri də bacardığı qədər cavab verir insanlara. Bu da şərt deyil ki, siz, yəni dediyim kimi 15 dollarlıq qalacaqsınız, 30 dollarlıq var, 50 dollarlığı var. İndi burada məsəl üçün siz 30 dolları qalmək istəyirsinizsə, tez doldurma yerinə gəldik və bura 30 yazırıq, yəni 30 dolları qalmək istəyirəm, bank kartını, bank karta doldurun sözünə toxunuruq və yenidən gəlirik bura. Bula hamsını sizə göstərəcək. Yəni 30 dollar qalmaq istəyirsinizsə nə qədər ödəməlisiniz? Bula oxudum sözünə toxunursunuz. Gördüyünüz kimi 75 manat ödəməlisiniz. Yəni mən ödəmişəm sözünə toxunursunuz. Təkrarlı geri qaytarılması hesabınızın şəklini çəkib, bir də qəbzin şəklini çəkib menecerə göndərirsiniz. Yəni bu qədər sadə. Yəni yavaş-yavaş da sistemi təmiz başa düşəsiz. Dəyiyim ki, mədan maşını almsasaz, mənim mədan maşınım olan yerə toxunub hər 24-dən 24, 24 saatin tamamında bunu işə salırsınız. Yəni salsaz sizə gəlir verməyəcək. Gördüyünüz kimi 1-də 8 saat qalıb, 1-də 8 saat qalıb, 1-də də 7 saat yarım, 7 saat 32 dəqiqə. Mən bu vavları vaxtı bitdikdən sonra mən bunları yenidən işə salacağam. Hər dəfə də vaxt başa çatanda pul sizin balansınıza oturur. Bu qədər bir abunə olub bəyənirsiz, yəni şərhlərdə yaza bilərsiniz. Bu yəni mənə bəsdir. Bu qədər.